ömrü de yaradıcılığı kimi epizodik keçdi. Hamını güldürdü, bircə taleyindən başqa, heç kimin gözləmədiyi bir anda, göz qırpımında dünyadan köçdü. Biri var idi, səhv müalicənin qurbanı olan Telman Adıgözəlov. Telman Abbasquluoğlu Adıgözəlov 1953-cü il iyulun 17-sində Balakəndə anadan olub. Əslən, Naxçıvanın Ordubad rayonundandır. Məktəbdə oxuyarkən aktyorluq kurslarında iştirak edib. 1975-ci ildə Azərbaycan Dövlət İncəsənət İnstitutunun Dram və Kino Aktyorluğu Fakültəsini bitirib. Adil İskəndərovun tələbəsi olub. 1980-ci ildən Akademik Milli Dram Teatrında fəaliyyətə başlayan aktyor, teatr səhnəsində Dəli Yığıncağı, Xurşud Banu Natəvan, Mahnı Dağlarda Qaldı, Maqbet, İblis, Vaqif, Nişanlı Qız, Mənim Sevimli Dəlim tamaşalarında maraqlı rollar ifa edib. Aktyor özü sənətdə təvazökarlıq etdiyindən ona demək olar ki, kinoda çox da yer verilməyib. O, ən böyük uğurunu televiziya tamaşalarında və teatrda qazanıb. Kinoda isə adətən epizodlarda rol alıb. Nə? Falan? Ay, sən nə danışsın adı? Adam parayla yanlışlar işləyə bilər. Bu mümkün iş deyil. Lakin... Telman Adıgözəlovun ailəsi ilə birgə Bakıya köçməsinin maraqlı tarixçəsi olub. Telman uşaq vaxtı yıxılıb, qolunda yara əmələ gəlib. Balakən rayonu isə təbiət etibarilə rütubəti çox olan bölgədir. Telman qolu yaralı-yaralı çimib özünü soyuğa verdiyindən yara şişib, çirk bağlayıb. Xeyli vaxt müalicə alsa da yara sağalmayıb. Həkimlər deyib ki, onun qolu çürüyə, hətta kəsilə bilər. Bundan sonra Telmanın atası ailəsi ilə birgə Bakıya köçməyə məcbur olur. Verilişin bu yerində qeyd eləmək istəyirəm ki, layihə Səhliyalı şirkətinin Min Bərəkət Halal Nemət brendinin maliyyə dəstəyi ilə ərsəyə gətirilib. Siz də ağız dadınıza uyğun və ət məhsulları axtarırsınızsa, seçiminiz Min Bərəkət Halal Nemətin məhsulları olsun. Ailə uzun illər kirayədə yaşayır, çox əziyyət çəkir, amma sonda yara sağalır. Bir çoxları Telman Adıgözəlovu içən aktyor kimi tanısa da, oğlu Tural bunu qətiyyətlə təkzib edərək deyir. İnanırsınız ki, o heç vaxt içki içməyib. Hətta ölümündən sonra belə adamlar mənə yaxınlaşıb and içirdilər ki, sənin atanla qədəh-qədəhə toqquşdurmuşam, içki məclisində olmuşam. Amma mən bilirəm axı, o heç vaxt içki içməyib. Ola bilsin, əlində qədəh olub, lap sağlıq da deyib. Amma sonradan qədəhi masaya qoyub. Bülbüllərin əğməsi, o da quşlar üzüm-üzüməsi ilə. Bülbüllərin əğməsi ilə, quşlar üzüm-üzüməsi ilə. Deyir-deyir, ayrılma mən. Deyir-deyir, ayrılma mən. Aktyorla bağlı ən çox yayılan şayələrdən biri isə onun dişlərini düzəltdirməyə pulunun olmamasıdır. Lakin deyilənə görə, o, bir dəfə diş həkimində iynə vurulandan sonra halı pisləşib, boğulub. Bundan sonra onda diş həkiminə qarşı fobiya yaranıb. Sonralar ailə üzvləri, yaxın dostları nə qədər çalışsalar da onu həkimə getməyə razı sala bilməyiblər. Aktyor həmişə arzu edibmiş ki, qızı böyüyüb diş həkimi olsun və dişlərini ona düzəltdirsin. Aktyorun qızı atasının ölümündən sonra diş həkimi olur. Aktyorun ulu babaları Ordubadın Vənən kəndindən olub. Onun atasını SSR dövründə Ordubaddan Balakənə zorla köçürüblər. Telman Gilin Balakəndə yaşadıqları məhəllə Ordubadlılar məhəlləsi adlanıb. Adəmi adəm eləyən paradır. Qətiyyən yox, haqqızan. Adəmi adəm eləyən əncir yarbağı. Mənul. Bilirsin, niyə? Əgər babamız Adəm, o zamanlar əncir yarpağı ilə özünün və zövcəsi Həvvanın avrayasını örtməsiydi. İndi biz də heyvanlar kimi, ha? Balakəndə yaşayanda aktyorun bir iti olub. Telman hara gedirmişsə, it onu qoruyurmuş. Günlərin birində qonşu çörəyin içinə iynə qoyub iti atır. Həmin çörəyi yiyən it ölür. Bu hadisə 6-7 yaşı olan Telmana bərk təsir edir. Günlərlə itinə görə ağlayır. Deyilənə görə aktyor çox kövrək insan olub.
Xüsusilə də ad günlərində çox kövrəlilmiş, həssas olduğu üçün yaşdan üstünə bir yaşda gələndə qəmli olurmuş. Muxtarım Ali, sən verdiyin o maaş var. Hmm. O var ha. Hmm. Ara mənim cibim var. Hmm. Mən o maaş var ha. Onu mənim cibimə qoyub. Pazara gedə bilmərəm muxtarım Ali. Pazar o tutub yanır ha. Bilirsən pazar nədir? Muxtarım Ali, bir də mən o pulu cibimdən çıxarsam pazarda. Ara muxtarım Ali, cəmaat ölməkdən hamısı güləcək muxtarım Ali. Nə pul da qədər? Muxtarım Ali, bizim burada da hörmətimiz olmasa, orada cəmaat yanında böyük hörmətimiz var muxtarım Ali. Həyat yoldaşı Billure xanımla Balakəndə qonşu olublar. O vaxtdan da gediş-gəlişləri olub. Telman Billure xanımı sevib, bəyənib. Sonradan rayona gedəndə yenidən görüşüb və ailə qurmağa qərar veriblər. Oğlu əsgərliyidə olanda aktyor çox xiffət edilmiş. Tez-tez onun yanına gedib gələrmiş. Bir dəfə də güclü qar yağır, aktyorun ürəyi dözmür. Oğlu üçün yun, corab və köynək alıb, onun yanına hərbi xidmətə yollanır. Lakin oğlu nədənsə atasının gətirdiyi hədiyyələri geri qaytarır. Başqa əsgər yoldaşlarından fərqlənməsini istəmir. Ancaq sonradan atasının məyus olduğunu görüb peşman olur. Aktyor cavan yaşda dünyasını dəyişdiyindən nə oğlunun, nə də qızının toyunu görmək ona qismət olmur. İnsanlara kömək eləməyi sevən adam olub. Qonşuluğunda yaşayan Çernobıl əhlinin evlə təmin olunması üçün lazım olan hər yerə müraciət edib. Nəhayət, onun evlə təmin olunmasına nail olub. Sonralar həmin adam Rusiyaya köçüb. Bir də Bakıya uzun illərdən sonra Telman Adgözəlovun ölüm xəbərini eşidəndə gəlib. Aktyor teatr və kino ilə yanaşı ailəsini dolandıra bilməkdən ötürü həm də toylara tamada gedirmiş. Amma bu zaman çox utanır, əziyyət çəkilmiş. İnəklərə qəsəbxanıya, qardaş, onların başlarını kəsirlər mənim də maaşımı. Amma, qardaşlar, vallahi billahi, indiki dövrdə başı kəsilmək, maaşı kəsilməkdən min dəfə yaxşıdır, vallahi. Telman Adgözəlov pal-paltara çox pul xərcləməyi, çox bahalı geyimlər, xüsusilə də qalstuk, kəmər və ayaqqabı almağı çox sevib. Xəncər bıçaq kolleksiyası olub, bıçaq yığmağı da sevib, övladlarına hədiyə olaraq isə fənər alırmış. Həmişə deyirmiş ki, birdən elə yerə düşərsiniz ki, qaranlıq olar, onda mütləq lazımınız olacaq. Ölümündən sonra bir nəfər onun yasına gəlib oğluna pul verib deyir ki, bunu mağazanın müdürü göndərib. Atanız rəhmətə getməzdən əvvəl pulu 5 kimi verib yaz gödəkçəsi sifariş etmişdi. Bizim gözəl musiqi yakar olmur Rus sayısı. Kamçı nədir, şallah nədir, hələ bilər Rus sayısı. Çox geçməz ki, yumuşarasın, qam olasın Rus sayısı. Çox geçməz ki, yumuşarasın, qam olasın Rus sayısı. Rus sayısı, Rus sayısı. Aqadan alım Rus sayısı. Aqadan alım Rus sayısı. Başına dönüm Rus sayısı. Telman Adgözəlov 57 rəqəmindən dəhşətli dərəcədə qorxub. Hətta buna görə avtomobilinin 57 ilə bitən nömrə nişanını dəyişib. Lakin aktyorun amansız ürəyə damma hissi özünü doğruldub. O, 57 yaşında dünyasını dəyişib. Oğlunun vəzifəli bir şəxsin oğlu ilə etdiyi qəza da aktyorun səhətinə mənfi təsir edir. Sənət yoldaşlarının sözlərinə görə qəzada təqsir qarşı tərəfdə olsa da, vəzifəli şəxs Telman Adgözəlovun ailəsini çox sıxıb, ondan yüksək məbləğdə pul tələb edib. Filan qədər, nə bilim mən, pul istəmişdilər, ya cərimə istəmişdilər. Amma elə bir səbəb də yox idi. Başqası tərəfindən günaha görürdük və Telman dedim, özü başda olmadan bağışlayır elə bir o tərəfi. O tərəf niyə belə sərt hərəkət eləyir, biraz bəlkə də vəzifədən istifadə olunur. Aktyorun ölümü hamı kimi ailəsi üçün də gözlənilməz olub. Gecə saatlarında ailə üzvləri onun xırıltı səsini eşidiblər. Əvvəl elə biliblər ki, boğazında nəsə qalıb. Heç kim heç nə anlaya bilməyib. İki dəfə ard-arda təcili yardım çağırılıb. Birinci gələn həkim aktyoru tanıyıb və onu elə vəziyyətdə görəndə özünü itirib. Təzyiqini ölçsə də baş aça bilmədim deyib, başqa həkim çağırılmasını xahiş edib. Daha sonra ikinci təcili yardım gəlib. Ona qədər də aktyor sağ olsa da xırıldayırmış
Növbəti dəfə gələn həkim isə deyir ki, ürəyi dayanıb, aktyora elektroşok verilir. Bir neçə dəqiqədən sonra aktyor keçinir. Oğlu Tural müsahibələrinin birində deyir ki, yəqin ki, atam qeyri-peşəkarlığın qurbanı oldu. Çünki sonradan başqa həkimlər bizə dedilər ki, infarkt keçirən adama elektroşok vermək olmazmış. Arzuların yerini yetməmiş, həyatda uğur qazanıb itirmiş bir şəxsin həyatını oynamaq istəyirəm. Dəfnində böyük izdiham olur. Eşidib gələn adamlar, avtomobillər aktyorun yaşadığı həyətə və küçəyə sığmır. Polislər onun dəfn olunacağı Fatmayı kəndinə qədər olan yolu bağlamağa məcbur qalır. Bu coşku indi də onu sevənlərin köksündə yaşayır.